Mənim də həvəsim musiqiyə idi. Nə bilim, bu aktyorluğa deyənə içimdə uşaq vaxtı var. Mən 3 yaş, 4 yaşımda deyirlər ki, nənənin, babanın toyda oynamağını bizə göstərdi. Hətta özü belə mənim yadıma gəlmirdi, 3 yaş, 4 yaşım. Deyir, papam gəldi, deyirdi, baba nətər onu, nənə nətər onu. Mən ona oynamağı göstərdim, papam gülürdü. Bəndi mən yeşəndən sonra mən yeməkdimə qoysam, qoy gedim bu işin dalıcana. Nübət etmə oxumaq. Bizim binamızın böyrünə bir arka var idi. 2 dənə bina böyrə idi, orada eho verirdi. Uşaq vaxtı bu Əmrahın mahallarına da çox qulaq asdı. Kolana baxırdıq, Əmrah var idi. O Əmrah. Ha, küçük Əmrah. Ha, küçük Əmrah. Həmişə də ki, kinoda gördüyünə qardaşın hala qalırdı. Ona görə deyirlərdim də. İndi o vaxtı Əmrahın bir mahnısı var idi, oxuyurdum. Əs rüzgar əs. Amma deyirdi qonşu, ay nə gözəl oxuyur Əmrah kimi filan bəşməkə. Bir dəfə gedir papamın qarşısına kəsiblər ki, ay Əfqan kişi, sənin bu balaz oğlunun nə gözəl səsi var, bunu niyə muğamasada qoymursan filan bəşməkə. İndi nə olar ki, sən də gəl dərən ki, oğul başına dönüm, eşitdim gözəl səsin var, əbəşə sənə musiqi qov. Gəldi, oturdu, çörəyini də onun yedi, özü çox uzdarab adam idi də. Buraya görmə. Elə sorurdum belə. Həmişə də qəhərlərdir, o mənə qəhər mənə qoymurdu ki, onunla bir rahat söhbət eləyəm, xoşdur ki, kim onunla söhbət eləyəm. Yerdə içdim, binanın böyründə uluyursan, hə? Ulamaq nə bir, nə oxursan, nə orada? Əmrahın mahlı, hay? Əmrahın mahlı. Əmrah, şimdi Pakistan nəriyə? Bizim qoşumuz Pakistan. Onun ərinin adı Əmrah idi. Allah ona da rəhmət eləsin. Dedi, Əmrah, Pakistan nəriyə? Uha baxdın oxuyur. Dedim, yox, Türk Əmrah. Gedi çiğinə məşğul, gedi dəstərin uzadın, oxa binanın böyünə, cəmatın baş beynini aparma ginə. O içində o hiss ölürdü, travmalardım, gedirdim.